İcariyə götürdükləri avtomobilin aşması nəticəsində iki qardaş həyatını itirib. Sosial şəbəkələrdə paylaşılan ağır yol nəqliyyat hadisəsi Səbail rayonu Bibiheybət yolunda baş verib. 1999-cu il təvəllüdlü Tural Şiriyev Hyundai Sonata markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirərək yol kənarındakı maniyyəyə çırpılıb və avtomobil yol kənarına aşıb. Nəticədə kirayələdiyi avtomobil iki hissəyə bölünərək tamamilə yararsız hala düşüb. Yan sükanda əyləşən qardaşı xəstəxanaya çatdırılsa da, onun da həyatını xilas etmək mümkün olmayıb. Şahidlərin bildirdiyinə görə hadisənin baş verməsinə əsas səbəb sürücünün avtomobili içkili halda idarə etməsi olub. Qeyd edək ki, əraziyə polis əməkdaşları cəlb olunub, faktla bağlı araşdırma aparılır.